Səni görməyəndə darıxıram. Gördüyüm qadınların heç birinə oxşamırsan. Dəli dolu bir məhəbbət istəyirdim. Səndə qeyri-adilik var. Gecdi artıq. Əziyyət çəkirəm. Mən bir dəfə sevəcəyəm. Söyləyirdim. Özümlə danışıram, özümlə vuruşuram. Keçdi artıq. Sənsiz qala bilmirəm. Bu sevgiyə çox gecikdin sən. Tənhayam mənimdi, həsrət bəsimdi. Yəqin, yəqin bu məhəbbətdir. Sən məndən məhəbbət istəmə. Bir dəfə sənə məktub yazmışdım. Nə deyim tükənən ömrümə daha mən və məktub. Sən boşuna yanma, yerlə göy. Bu sevgidən danışma daha. Mən o məktubu sənə dinlə məni göndərmədim. Batmayaq günaha. Unutma, unutma, unutma. Öz hissimə inanırdım. Bu sevgi uzaq. İnanırdım ki səni inandırmağı bacaracağım. Unutma. Yanan bir varaqdı unutma. İnanımdan niyə döndərirsən məni? Uçurum var aramızda. Sevə bilmərəm. Allah'a mı yalvarım, şeytana mı yalvarım? Məni düşün. Buza dönmüş bir məkanda açmaz çiçək. Allah bunu darıxıram sənsiz. Sevə dönən özünə əziyyət verib özünü itirəcəksən. Hələ yaşamadığın məhəbbətini itirəcəksən. Danma bunu. Yox. Sabahımız yoxdur artıq. Bu həvəs deyil. Dünyamız qaranlıq. Düşün bir anlıq. Sənin üçün yaşamaq istəyirəm. Sənin üçün. Sən məndə məhəbbət istəmə. Hardandır səndə bu üsyan? Nə deyim? Tükənən ömrümə daha qayıtmaz. Sən boşuna yanma, məni ovutma. Gec də olsa. Bu sevgidən danışma da. Sənin üçün yaranmışam. Dinlə məni. Batmayaq günaha. Yaşamaq istəyirəm. Unutma, unutma, unutma. Bu sevgi uzaqdır, unutma. Sənin üçün yaşamaq istəyirəm. Sönən bir kiraqdır, unutma. Yanan bir varaqdır, unutma, unutma. Uçurum var aramızda. Sevə bilmərəm. Sure.